Bugün 21 dekabr qış gün dönümü günüdür. Əziz tamaşaçılar və bugündən etibarən gündüzlər uzanmağa, gecələr isə qısalmağa başlayacaq. Bəs qış gün dönümü nədir və necə baş verir? Qış gün dönümü şimal yarım kürəsində hər ilin 21 və ya 22 dekabr tarixinə təsadüf edən gündüzün ən qısa, gecənin isə ən uzun olduğu gündür. Cənub yarım kürəsində ən uzun gün, şimal yarım kürəsində ən uzun gecə sayılır. 21 dekabr cənub yarım kürəsində yay, şimal yarım kürəsində qış mövsümünün başlanğıcı hesab olunur. Qış fəsli bugün dekabrın 21-i saat 01:48-də Azərbaycana qədəm qoyacaq. Yəni 22 dekabr tarixinə keçəndə gündüzün uzunluğu 9 saat 17 dəqiqə 22 saniyə, gecənin uzunluğu isə 14 saat 42 dəqiqə 38 saniyə olacaq. We'll be right back.